Bu gün Nərimanov rayon icra hakimiyyətinin başçısı Abidin Ələsgəroğlu Fərzəliyev və Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Akif qızı Gülməmmədova vəzifələrindən azad ediliblər. Kanal 13 xəbər verir ki, bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Qeyd edək ki, İradə Gülməmmədova 2015-ci ildən Abşeron rayon icra hakimiyyətinin başçısı Abidin Fərzəliyev isə 2005-ci ildən Nərimanov rayon icra hakimiyyətinin başçısı vəzifəsində çalışırdı. Prezidentin digər sərəncamı ilə də Abidin Fərzəliyev Abşeron rayonu icra hakimiyyətinin başçısı təyin edilib.